Azərbaycanda yanvar ayından etibarən başlayan koronavirus əleyhinə vaksinasiya prosesi davam edir. Vaksinasiyanın sürətləndirilməsi və dövlət qurumlarında çalışan əməkdaşların yerində vaksin olunması prinsipinə əsasən, bugün Azərqaz İstehsalat Birliyində də könüllü formada əməkdaşlar koronavirus əleyhinə peyvənd olundu. 1045 əməkdaşın vaksinasiyasını təşkil etmək nəzərdə tutulub. Bunun üçün səyyar briqadalar təşkil edildi. Səyyar briqadaların tərkibində həkim, tibb bacıları, eyni zamanda qeydiyyatçılar fəaliyyət göstərir. Hər müəssisənin bizə təqdim edilən siyasına əsasən, yəni bir gün ərzində planlaşdırdığımız 200 nəfəri vaksinasiya etməkdir. Yəni bir gün ərzində bir neçə briqada, bir neçə müəssisələrə yollanılır. Hər müəssisədə minimum 200 nəfərin vaksinasiyası nəzərdə tutulur. Azərqaz İstehsalat Birliyi bildiyimiz kimi xidmət sahəsidir. Risk qrupuna daxil olan işçilərimiz var, xüsusən də qəza xidmətində çalışan əməkdaşlarımız, müştəri xidmətlərində olan əməkdaşlarımız. Çünki bunlar daim təmasdadılar abonentlərlə. Ona görə onlar da öz sağlamlıqlarının qeydinə qalaraq hazırda bu dünyada tüğyan eləyən pandemiya, koronavirus infeksiyası ilə bağlı mübarizədə vaksinasiya prosesinə aktiv şəkildə cəlb olunmaq onların marağındadır. Mən bildirmək istəyirəm ki, bizim əməkdaşlarımız burada təxminən bir 4 gün ərzində hal-hazırda qeyd olunan yaş həddinə uyğun olaraq vaksinasiyadan keçəcəklər. Bugün həmçinin SOKAR-ın baş ofisində də vaksinasiya prosesinin növbəti mərhələsi həyata keçirildi. Artıq 3000-dən çox neft işçisi hər iki dozanı qəbul edib. Təniz neftçilərinin iş rejiminin bərpa olunması üçün onların deməli vaksinasiyasının daha erkən keçirilməsi zəruridir və artıq 8300 nəfərdən çox dəniz neftçisi bir peyvəndin birinci dozasını qəbul edib və 3000-dən çoxu hər iki dozanı qəbul edibdir. Hər iki dozanı qəbul etmiş neftçilər artıq normal iş rejiminə, yəni 2 həftə dənizdə, 2 həftə quruda iş rejiminə qayıda bilərlər. Həmçinin də baş ofisdə və digər ofislərimizdə də başqa idarələrdə də vaksinasiya keçirilirdi. Burada isə amma adi qayda ilə, yəni ki, yaş qruplarına görə keçirilirdi. İndi isə bugün artıq bütün SOKAR işçiləri vaksinasiya olunur. Mən özüm də SOKAR-ın mətbuat katibi bugün peyvəndin birinci dozasını qəbul etdim.